Qaqalar, eşitdim kirayə qaraj maşın şov təşkil eləyir. Mən də düz bir həftədə maşın üstündə əlləşirəm bu kraska mraska. Əvvəlki mənim 07'm qırmızı rəngdə idi axı. İndi onu qırmızı rəngdə tərtəmiz rəngləndirdim. Sadə qara bir dənə disklərimi taxdım. Brabus disk zadı, yəni yalandır. Vaxt var idi, arxadakı bu yerdə yatıb dururdum. Bab. O vaxtı varlığının kaşlokunu bu yerdə cizərmişdim bab burada. Hayf o günlərdən, hayf böyüdü, yer böyüdü, həqiqətən də böyüdük. Mənim maşının arxasını biraz basmışam aşağı, basmışam deyəndə. Yəni əslində 2-3 dənə kubik qoymalıyam da qoymadım da özüm polis olduğuma görə, çavuş olduğuma görə. Yəni mənə heç kim ilişmir. Qabağını da yüngül 4-cə barmaq qaldırmışam yuxarı normal şəkildə də. Mənim motorda biraz radiatorun problemi var. Maşın çox qızdırır. Məcbur indi saxladım yolda biraz soyutdum. İndi gedə kirayə qaracın yanına biraz da motorumuzu düzəltsin. Deyəcək ki, qaqaş, mənim yanıma niyə gətirməmsən? Mənim yanımda niyə düzəltdirməmsən? Rayondan çıxıb gəlmisiniz də qardaş. Rayondan çıxdınız, getdiniz, gəldiniz şəhərə. Dostlar, inanırsınız ki, yəni kəndə bir dəfə gəlib baş çəkib eləmirlər. Mən də bunlara görə özümü yazırdım kəndə. Bir də kənddən çıxıram, yenə də gəlirəm şəhərə. Bunlarla biraz da mən məşğul oldum da. Əslində mənim təyinatım yəni rayonu idi. Biraz yəni stajım artdığına görə Bakıya yavaş-yavaş gələ bilərəm. İndi yazmışam da yəqin ki, bu günlərdə yavaş-yavaş Bakıya tərəf yola düşəcəm. Yəqin ki, məni Bakıya verəcəklər. Amma fövqəladəyə düzəlmək istəyirəm. Yəni fövqəladəyə düzəlsəm daha yaxşıdır, çünki orada vəziyyət bombadır. Eşitdiyimə görə. Qaraş, biz də yəni subay oğlanıq. Getdiyə getdik. Bir də kirayə qarajın yanına. Motorumuza biraz əl gəzdirsinlər. 4 silindirli, 6 silindirli motordur. Turbo falan taxdırmaq lazımdır həqiqətən motora. Eşitdiyimə görə bu motorun təzə detalları gəlir. Sıxıram ikinci skorsunun, üçüncü skorsunun 90 gedir. Amma yəni bu maşın deməli deyə əvvəllər bu. Əvvəllər bu maşına qaz basırdım, yəni uçurdu. Çoxdan da sürmürəm deyə motoru yatıb. Həqiqətən də motorunu biraz əl gəzdirmək lazımdır. Görək bu maşın üstə bizə nə kömək edəcək. Salam qardaş, xoş gəlmisən. Sənin üçün bir dənə Toyota dediyin kimi Toyota RAV4 təşkil elədik. Nömrəni də Azərbaycan nömrəsi qoymuşam. 77PP767. Yəni maşının vəziyyəti qəşəngdir. Təptəzə sıfır çelika maşındır. Özün üçün sür rahat şəkildə. Təşəkkürlər abim, təşəkkürlər. Mən Lexusdan bu Toyotadan başqa araba sürəmiyorum. O yüzden seni məsləhət gördülər. Bu RAV4-ün yenisimi? Mən eski araba sürəmiyorum da. Motoru kaç bunun? Qardaşım, bu maşının motoru 6 silindirli 2.5 motor. Ama 4 çəkər deyil də, qabaq çəkəndir. Sənin üçün çox bahalısından eləmədim. Dedin ki, buralarda sürmək istəyirəm. 2.5 motor bəs eləyər də sənə. Neyirsən bundan bahasın? Olur, olur. Sorun deyil. Benim kendi Lexusum zaten 3.5 motor. Yani bundan daha güçlü. Ama bu yeni motor olduğu için olabilir. Yani biraz daha performanslı olsun. Kötü deyil. Ama disklər hiç hoşuma gitmedi. Lastik ölçüsü çok büyük. Neyse. Ben birkaç günlük istiyorum zaten. Kendi Lexusuma bineceğim ben. Ben gidiyorum kardeş. Hoşça kal. Parayı da sana kredi kartıyla atacağım. Bakalım bu nasıl bir arabaymış. Avtomat kendisi otomatik şanzıman. Kaçla gidiyor bu? 140, 220 ne ya? 220 ne? Neyse. Hoşça kal abim. Gittim ben. Ben bir kiraya garajın yanına bir gideyim. Orada benim arabamın CV'si var. Onlar ne konuşacak ne konuşmayacak onları duymam lazım. Kendi arabamı orada bekletiyorum. Yani olan aslını bulunca hemen vuracağım onları. Hemen. Neyse. Çok vakit kaybedilmeden gidelim ben. Ulan bu araba gitmiyor ya. 3.5 motor mu bu hak eden? Gaza direniyorum, gitmiyor arkadaş. Nasıl bir araba verdin bana ya? Ama çok konforlu bence. Görünüş olarak da hoş. Kötü değil. PP. PP ne demek bilmiyorum ama iyi işaret bence. PP kötü değil. Neyse burada bir döner yiyeyim bakalım Azerbaycan'ın döner nasıl? Dur burada. Aya bagaj niye açıldı? Bağlam. Vaz oldu belədir de özüm önüm. Vaz oldu belədir. O tarafı dağılır, bu tarafı dağılır ama yen de işitir de. Xeyri yok. Köpü olayım vazı. Ücret təsəvvür elə ki maşının arxa stopları yoktu. Özüm götürdüm elinle, aftyorka ile. Açtım tertemiz, içim zadın qəşən sildiyim. Biraz qəşən sprey vardı onun parladıcı. Ondan buradan bomba kimi dindim. Mən o Bursa'yla ile vaz 21'im vardı. Oyda burada döner verirlər. Ağzından da ölürəm. Bəlkə bir dənə dönər yeyim. Biz bazar nəsə bir dənə yolun qırağında saxlayaq. Qabağımız dəymir. Ay bu kimdir? Çıxardı bordu yora bunu. 77 PP 767. Kimdir görəsən? Şəhərdə o qədər adamlar var ki, indi mən bunu tanıyacağam. Nəysə gedə bir dənə dönər yeyə qəşəng. Durun, zəhmət olmasa bu maşınlarınızı arxada stoyanka var. Orada saxlayın da. Burada icazə yoxdur. Stoyanka nə ya? Bu nə lan? Lada mı bu? Kırmızı Lada. O kasıb. Kimdir lan? Başı getdi deyəsən bunun. Ay mənə deyirsən kasıb.
Qardaşlar, zəhmət olmasa keçin istəyən kabar. Orada saxlayın, burada icazə yoxdur, xahiş edirəm. Bu müdiriyyət icazə vermir. Narahat olma, yaxşı saxlayıram. Sizə verim bu tərəfdən. Ben burada saxlayacağım arabamı. İstəyən kaya falan geçmiyorum. Benim arabam burada duracak. Ben döner yeməyə geldim. Ben burada döner yiyeceğim, tamam mı? Ay qardaş, icazə yoxdur da sənə deyirəm. Keç içəri, icazə vermir müdiriyyət. Keç rahat maşını parkovkaya gəl yeməyə binə. Nəsə deyirəm ki sənə. Anlamadım lan. Sen benim sözümün üstüne söz mü koyuyorsun? Benim arabam burada kalacak. Ay ne deyir bu? Ay vətəndaş, sənə bu şirkətin işçisi deyir ki, keç orada saxla. Deməli orada saxlamalısan. Bak burada da yazılıb parkovka olmaz. Ulan sən kimsin ya? Bana qayda qanun mu öyrədiyorsun sən? Ladale gəlmiş bana qayda qanundan danışıyor. Yol polisi əməkdaş Çavuş Bədolov. Zəhmət olmasa çəkin qırağa saxlayın maşınınızı. Sən polis misin? Tamam. Ulan bu lada sürüyor. Polise bak lan. Kasıb mı bu? Neyse kasıb polis. Bana hiçbir şey yapamaz. Kasıb zaten. Neyse benim de burada hiçbir tanışım yok. Bir dakika bir döner alacaktım. Onu da koymadılar. Ulan yemiyorum sizin dönerinizi. Kafanıza değsin sizin döneriniz. Biraz üzüldü sahip. Yani ki burada qadağa koymuş olayı düzdür. Siz de hiç görmeliyiz. Çok adam görmüyor. İndən belə böyle bir plakat sadı koyacağım. Kes kim yani ham baksın da bura. Başa düşmedim. Ümumiyyətlə mən bu tuşları yaxşı tanıyorum. Bu kimdir ki beləmsin gəlib burada giz-giz danışıyorum. Başa düşmedim. Problem yoxdur qaqa, problem yoxdur. Narahat olma. Nəsə yüngül vari başı qeydi babının. Bir dənə gedim arxası size görüm. Hara gedir bu? Hardan gəlib? Nətər gəlib? Niyə belə danışır ki bu? Haralar? Kimlerden değil. Çok sağ ol, elə bir şey yedim. Sürt alıca bunu. Arkadaş bu yemeği nasıl bir yemedik ya biz? Nerede oturacağım ben? Buralarda var mı bir yer oturmalı? Bana zakon koyuyorlar ya. Bana kim zakon koyur? Bana bunlar zakon koyamaz. Sen Lada sürene bak. Yol polisi Savaş Bedalov. Yok bir. Sen kimsin bana diyorsun? Benim babam eskiden çok büyük bir vesvede adamdı. Elinin altında 100 bin askeri vardı. Buna bak gelip bana diyor ki Savaş Bedalov. Burada saklamak olmaz. Özümü çok yormayacağım. Ben gidip bir çıraya karajın yanına. Bakalım bunlar ne konuşuyor? Nelerden danışıyor? Ben bir yakın yerde aracı bir saklayayım bakalım. Burada yemek için yer de var. Güzel. Benim arabam burada dursun. Başa düşmüyorum kardeş. Bunu hiç böyle danıştı ki. Bana hiç satmadı ya. Hakikaten de bana hiç satmadı bu. Neyse. Onun yüzünden yemedi yemedi. Sen adamın ne kadar kalın karadılar. Ay ben buradan dönmeliydim. Neyse. Gedim qabaqdan dönerim. Ev yok. Bir de göre bu dayının vəziyyəti zaten ne kadar. Eşitimi göre bu dayı incilvari başını koyur ayı yere. Yavaş yavaş qocalıb. Üstün əvvəl deyirlər xəstələnib, nəsə özündən gedib. Bilmirəm, vəziyyəti yaxşıdır yoxsa yox. Bu kirayə qaraş hansı tərəfdədir, bu şəhər də tanımır ha. Bu maşın şov deyirlər, təşkil eləyəcəklər maşın şov. Bu obyekt zat götürmək istəyirməz. Gekə bir iki mərtəbəli obyekt. Bunlar gör nə qədər pul qazanırlar ya, halal deyir zümənim bunlara. Gör nə qədər pul qazanırlar. Saxlayaq bu qabaqda. Saada baxım görüm. Ay, saat 5-dir. Səhər tezindən bunlar yatıblar. Nəsə 5-10 dəqiqə saxlayım mən burada. Mən də 5-10 dəqiqə mürgüləyim də burada. Əvvəllər nətər yatırdım. Siz nə yadıma düşdü? O vaxtı qalmışdım 5 il bu adada. 5 il düz mən balıq yemişəm, balıq. Yəqin ki o bölümü baxanlar bilir də bu hansı 07-dir. Bu Çavuş Bədolov kimdir? Kimlərdən olub? Dostlar, istədiyim maşından axır ki gəldi. Bu gördüyünüz maşın Mercedes Vito-dur. Əslində yük maşınıdır. Deməli 3 dənə arxasına 2 tonluq yük qoymuşam. Bir dənə burdadır, bir dənə də burdadır. Deməli bunların içində buraları kəsəcəyik, yəni bax buraları kəsəcəyik dostlar, bir də buraları. Buralara şüşə qoyulacaq. Arxa tərəfi kəsiləcək, şüşə qoyulacaq. Bu elə bir ki bizim nəqliyyat vasitəmiz olacaq da. Biz nə bilim, o qədər planlarımız, adımız var ki, başqa yerlərə səyahətə gedəndə, arası iş görüşməsinə falan gedəndə bu maşın bizim üçün, yəni bir avtobus rolunu oynayacaq. Çünki biz gördüyünüz kimi 2 nəfəri, 2 yox, 4 nəfəri. 4 nəfər üçün bir maşına çatmır. Yəni ən azından 5-imizi adımızla qoyacaq bir maşın axtarırdım. Dostum Almaniyadan özünə Mercedes gətirmişdi. Daha doğrusu satmağa gətirmişdi. Mən də ucuz qiymətdən təklif elədi, götürdüm. Əslində bunun, yəni təzəsi, üstəgəl adam üçün olan, daşımaq üçün olan, yəni maşın hardasa bir 70 min, 80 min manata yaxın gəlir düşür. Biz bunu cəmi 15 min manata aldıq. Üstəgəl də bunun əlavə stollarıdır, zadıdır, şüşələridir. 5 min manata da onları tapmışam. İndi hamısını da bir yerdə qımışıq. Dostum da sağ olsun, köməkliyi elədi mənə içəri yığmağa. Üçün maşının arxasına vurdum. İkisini də bu bizim daşımaya vuracam. Yəni əslində bunlara gücü çatmır. Maşının arxa təkəri batıb. Arxa sponsiyonu batıb. Çox da yormaq istəmirəm maşını. Təmiz maşındır. Yəni motoruna yük düşməsin. Onsuz da bizim Mercedes'in bir dəfə ümumiyyətlə motoru xarab olmuşdu. Deməli bunun üstünə vuraq aparaq ən yaxşısı. Bu motorun yük düşməsin. Amma yəni çəkir, az sizə deyim. Arxasında 6 ton yük var. Təkər nə
bildirmiyor çok kadar yükü var yoksa yok. Buna bak, üzü yukarı çekir maşın. Neyse saxlayaq burada. Parkımızı attıq, ışığımızı söndürdük. Bala hayırlı olsun bala. Bala qəşəng maşındır ya. Elə bir dəfə biz nəvəyənin özümüz gəlir uşaqları gətirməyik. Səhər tezindən gəlib maşını almağa. Nəvə bunu bir damız elə bir arxası dağ tərəfə deyək. Sən bunu biraz da verib sol tərəfə. Yaxşı baba gözlə verim onda. Gözlə gözlə buraxım aşağı. Çox deyəsən sən. Ay çəkil çəkil dəydi sənə. Gözlə bir dənə buradan çıxardım. Elə verək ki nə sağda nə də solda güc düşməsin. Biraz da qabağa verim. Hop bir damız da ver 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 ver. Qəşəng çəkir, çox qəşəng də çəkir dostlar. Parkımızı yandırdıq. Görək bu 2 dənə yükümüzü hara qoyacağıq. Bunu qaldıraq. Maşınımız yüngül var, arxa təkəri bilmirəm. Batacaq yoxsa yox. Yox, canavar kimi maşındır. Təkərə bax, heç hiss elətdirmədi ki, arxada yük var yoxsa yox. Bunları bilmirəm hara qoyacağam. Gözlə bir dənə dostlar yükləyim bunu gəlin. Dostlar, bir təhər yüklədim maşının üstünə, ev yox. Bağlı zatı da olsa, ən azından yəni yüklədik. 6 ton, üstə gəl 2 ton, 8 ton, 10 tona yaxın üstə gəldən maşının bilməm nə qədər ağırlığı var. Konkret maşının arxa təkəri çöktü. Gəl baba, gəl, gəl. Gəldim bala, gəldim. Oyda, Mercedes'in arxa təkəri çöküb ağrı. Bu nə disk də, bu nə disk taxmısan ba? Mercedes, bu nə disk də qoymusan buna? O boyda yəni canavar kimi Mercedes maşınları sən istehsal edirsən, bu nə disk də taxmısan? Elə bir 07 disk idi. Biraz yüngülvari kasma falan ola bilər dostlar. Nəysə dostlar, yüngülvari düzəltdik. Qaldığımız yerdən davam eləyək. Yavaş-yavaş yolumuza düşək. Çox pis yük var arxamızda, yəni həqiqətən də 10 ton 1 maşını da Allah bilsin yükü nə qədərdir. Amma canavar kimi Mercedesimiz yəni çəkir. Bu maşının motoru da elə belə motor deyil, az istədiyim. Yəni fərqi yoxdur. Turbo taxdırmışam üstünə, yüngülvari atır maşının qabağı. Amma düzdür, yəni bu sırf ağır maşınları çəkmək üçündür. Yəni motor sürət motor deyil. Bəlkə də qədər 180 yazıb, yəni heç yoxlamamışam sürəti nə qədərdir. İnanıram ki 180 gedər. Pon sürətini bir dəfə də istəsəz yoxlayaraq sizinlə. Əsas məsələ bizim bu Mercedesimizi düzəltdirməkdir. Yəni ki biz ən azından bir yerə gedəndə bizə böyük bir maşın lazımdır. Arxa elə bir yüngülvarı aşmaq istədi. Qoymadım amma. Mən hansı tərəfə gedim? Şəhərimiz sağ tərəfdədir. Yəqin qabaqdan ala-ala yavaş-yavaş. Yəqin qabaqdan yer olar. Qardaş, bu maşının niyə rüçnoyu buraxır ki, mənim başım çıxmır? Mən qaz verəndə maşının arxa rüçnoyu niyə buraxmalıdır ki? Neyse, qabaqdan dönə, yəqin ki, bura yarış yerinə gedmir. Şəhərimizə gedir. Mercedesə də halaldır ya, hər şeyi daşıdıq özü mənim bu maşınla. Gəldik, çıxdıq bizim yarış yerinə. Mən burdan şəhərə hansı tərəfdən çıxırdım? Ay, deyəsən, gəldim, girdim yarış yerinə. Burdan çıxış yolu yoxdur. Ay da burdan hardan çıxacam indi mən? Gözə dostlar, bir dənə burdan çıxış yolu tapaq. Nətər yerlənir, fikir ver bir dənə. Sağ, sol. Şəkər qalxacaq elə bil. Dostlar, deyəsən, yüngülvari səhv girmişəm. Deməli dostlar, bu Vianonu nə tər düzəldəcəyik? Vianonu çalışacam, yəni biraz sportiv niyə yaxın. Amma qəşəng görkəmli bir maşın eləyim. Çox bahalı bir disklər almışam. Üstə gəl, bahalı oturacaqlar. İçinə nə bilim, ekran, televizor zad almışıq. Sonra xaladenik zad qoydurmuşam içinə. Yüngül, balaca maşın xaladenikləri. Rayonlarda maşın olanda düzdür, bunlardan gedirik. Bununla da getməyə dəymir də. Ən azından elə maşın var ki, gələk birinci gedib baxasan, ondan sonra gəlib bununla gedirsən dəymir də ona gedməyə və yalandan təzən qayıdırsan arxaya. Birinci Vianomuzla gedərik, maşınlara baxarıq, ya axtararıq. İndi bəzi rayonlara gedməli olacağıq, onsuz da bu maşın şovuna əlaqədar maşınları yığmaq lazımdır. Çalışacam bir 10-dən 15 tane maşın yığım. Yəni bu alqı-satqı sisteminə keçirdəcəm bunu. Obyekt alacam, maşınları orada yığıb satacam. Obyektin özü hardasa 500 min manat dəyərindədir. Yenə maşınları yığım satım ki, biraz da maşın üçün pul yığılsın. Amma hələ ki, yəni bütçəmiz qurtarmayıb, bütçəmiz hələ ki davam eləyir. Yarışları da inşallah qatılacağıq. Deyilənə görə bu bizim yarımçıq qalan yarışımız var idi bir dənə. Drift yarışması. Mercedes-lə drift yarışmasına girəcəm əslində. Görək yəni birinci çıxa bilərik yoxsa yox. Orada da qəşəng pul var ortalıqda. Biz hara gedir? Əməli başlı pistin içində gedirəm mən. Buradan yol var mən çıxmağa. Uşağa deyərdim gəlib götürərdi. Amma uşaq bunu sürə bilməz ya, bu qədər yükün. Mən güclə bəla ilə daşıyıram. Ona görə özüm gəldim ya, ağır yüklüdür. Uşaq inanmıram gəlib bunu daşısın. Uzağa başına bir dənə maşın verərəm. Amma motor dağıdır özünü. Sırır motor özünü ki, bu qədər ağır yük yükləmişsin mənim üstümə. Yəni ehtiyatla döndərəm. Bir damcı bəş döndərsən, gördüyün kimi maşın girəcək ora bura. Yavaş, yavaş, yavaş. Amma maşının həqiqətən də boyunda bir şey yaxşıdır ki, Yükü vurursan maşına, əsl real həyatdakı kimi gedir. Yəni heç bir oyun bunun sponsiyonunu vermir də qəqəş. Heç bir oyun bunun sponsiyonunu vermir. Çünki hər bir maşının öz sponsiyonu var. O sponsiyonu da siz istədiyiniz ayarlarda ayarlaya bilirsiniz. Nəysə, çox uzatmayaq ki, yavaş-yavaş
Maşınımızı yığaq. Aha, zəng gəlir mənə. Alo. Alo, yavaş, yavaş, yavaş. Gözə gözə qaqa, bir dənə telefonda qal, telefonda qal. Üzü aşağı bıraxmışam, əlim rüçsün öyrə də deyil. Aha, buyur. O, Çavuş Bədolov, siz. Salam rəis, salam. Mən gəlirəm, yoldayam. Yaxşı, yaxşı. Vay, Çavuş Bədolov şəhərə gəlib özümün. Sür, tez sür onda. Bəş sür gedə, Çavuş Bədolov qalıb yolunu qalıb. Yanım qapının ağzına deyir, biraz tez gəlin. Bir saatdır deyir, sizi gözləyirəm. Nə bilmə, Çavuş Bədolov bura gəlib. Yavaş, yavaş, yavaş döndər. Yavaş, yavaş döndər. Ayrıca Mercedes çöktüyü fikir ver. Mən dedim çökməz, çöktü Mercedes. Baya bu Mercedes çökməyib. Bunu da bir dəfə, yəni polunu 20-30 tona qədər yükləyəcəm. Biraz bir-iki gün başım ayılsın, maşını polunu 20 ton, 30 ton üstünə yük vurub sürəcəm. Görək motorumuzun gücü nə qədərdir. Maşınımız hansı yükə qədər dözə bilər. 3 dənə üstünə, belə deyim də, bu maşını daşıyanlardan qoyacam. Üstə gəldə bunlardan 2 ton, 2 ton üstünə vuracam. Yəni 10 ton, 12 ton da maşınla bir yerdə 12 tonu rahatlıqla daşıdıq. Görə bir 20 ton, 30 ton daşıya biləcək yoxsa yox. Təkərin heç vecinə deyil konkret. Təkərə bir dənə, təkərin heç vecinə deyil. Yəni 30 ton da olsa götürəcək bu təkər. Amma keçən dəfəki maşınımızın təkəri, bir dənə bunu, bir dənə Vaz 21 onu vurduq. Kimdir? Qırmızı maşınla, qırmızı Noriyyətdədir bu. Çavuş Bədolovun köhnə maşını. Oy da, əvvəlki qırmızı maşın. Yadıma düşdü, bir dəfə mən yığmışdım bunu qara rəngdən. Rəngləndirib ki bu.